Azərbaycanın Azad Jurnalistikasının nümayəndələri 3 may Ümumdünya Mətbuat Azadlığı gününü Monitor jurnalının redaktoru Elmar Hüseynovun məzarı önündə qeyd ediblər. Jurnalistlərin bu yeri seçməsi təsadüfi deyil, çünki Ümumdünya Mətbuat Azadlığı günündə bütün dünyada öz peşə öhdəliklərini yerinə yetirərkən həlak olan jurnalistlərin xatirəsi yad olunur. Jurnalistlərin toplantısı Mollanın duası ilə başlayıb. Sonra toplaşanlar 3 may Beynəlxalq Mətbuat Azadlığı günü münasibətilə Azərbaycan ictimaiyyətinin müraciətini oxuyublar. Aksiya iştirakçıları 3 bənddən ibarət müraciət imzalayıblar. Müraciətdə hakimiyyət, söz azadlığı və insan hüquqları sahəsində xalq və beynəlxalq birlik qarşısında götürdüyü konstitusion və beynəlxalq öhdəliklərə əməl etməyə, Azərbaycanda azad və müstəqil mətbuatın inkişafı üçün bütün şəraiti yaratmağa, həbsdə olan jurnalistləri azad etməyə çağırırlar. Mən isə bilirəm ki, azad söz uğrunda mübarizə aparan təşkilatlar, fərdi insanlar və s. Çox böyük iş görüblər ki, onlar bu vaxta qədər Azərbaycanda balaca bir ada da olsa, azad adanı, azad media adasını saxlaya bilib, qoruya biliblər. Ki bu medianın və bu adanın üstündə düyün böyük bir, demək olar ki, mən hesabım ki, artıq böyük bir məkan yaranmağa başlayacaq. Bu artıq özünü göstərir internetdə, sosial şəbəkələrdə, və yeni nəsil formalaşır. Onlar bizdən də qat-qat mənzən hesab edirəm ki, daha da savadlı, daha da bacarıqlıdırlar və daha da böyük işlər görəcəklər. Və hesab edirəm ki, bax, bizim uğurumuz bu 3 may günü mən deyirəm ki, bir tərəfdən etkilərimiz var. Ancaq çox böyük uğurumuz ondan ibarətdir ki, biz bu məkanı qoruyub saxlaya bildik. Bizim Elmarın da qarşısında, ümumiyyətlə, söz uzaqlığı, vəzifələri qarşısında ən önəmli borcumuz yazmaqdır, öz fəaliyyətimizi davam etdirmək. Bunu etmiriksə, biz deməli, öz borcumuzdan belə deyək, yayınmış oluruq və inanıram ki, bizlər az da olsa, o adana, azadlıq adasını saxlamaqla da olsa, biz deməli, öz borcumuzu yerinə yetirə biləcəyik. Mən buna əminəm və üzərimə düşənləri etməyə hazıram. Jurnalistlər həmçinin bildiriblər ki, Azərbaycan mətbuatının azadlığı uğrunda mübarizəni davam etdirəcəklər. Bəlkə də bir qədər qəribə də çıxar. Bəlkə daha yaxşı olar ki, belə çıxışlar əvəzinə Elmarın yazdıqlarını oxuyaq biz. Hər dəfə burada. Çünki o, biz nə deyəcəyiksə, hamısını yazıq. Məsələ təbrik edirəm bu münasibətlə. Sağ olun ki, varsınız. Sağ olun ki, yenə mübarizəni davam etdirirsiniz. Mübarizə bu yolda mən inanıram ki, qələbə qaçılmazdır. Bizim o görəcəyimizə çox qalıb. Mən hesab edirəm ki, Azərbaycan hərbi mətbuat azadlığından qorxacaq.